Eydi Mövlud-i Nəbidən gözümüz tapdı ziya. Qılın ey ümməti mərhumə, bugün vəcd-i səfa, əşrəqət min fələkun bəhçəti şəmsun və biha, mələl aləmə nurən və sürurən və biha. Aləmə sadir olub mərhəməti xaliq-i küll, aşkar oldu bugün batini Qur'an-ı müdül, düşdü afağa səfa, oldu cahan gülşəni gül, mülk-ü dünyaya qədəm bastı o haldi-i sübül, çıxdı bir gün ki ziyasında tamamı-i rüsül, oldu məhv elə ki xurşid-i şüahində şüha. Bugünün mərhəmətindən açılıb bab-ı nəim, bugünün hörmətinə bağlanıb əvvab-ı cəhim, bugünün məsədətindən saçılıb dəhrə nəsim, bəzənib dürrini bu vətlə bugün beyt-ü hərim, oldu bazarı cahan rövnəqi bir dürriyyətim, ki deyil ki cahan hasili yoldur rəbəha. Çöhrəyi hur işıqlandı cəmalinə görə, tağ-ı kəsra yıxılıb tağ-ı hilalinə görə, qızarıb rəngi şəfəq arız-ı alinə görə, bəzənib cənnəti firdaus vüsalinə görə, hikməti rütbəyi meyraz-ı kəmalinə görə, hükəma firqeydun fəlsəfi cəmi-i süfəha. Sabira, tök fərəhindən üzvə əşki tərin, sınsa bazarın olur əşki və nisbət güherin, asitani şəhi bədhaya fəda eylə sərin, Sidq ilə tut ətəyin həzrəti xeyrül bəşərin, ey füzuli rəhi şərini tutol rahibəri, bu tariq ilə zəlalətdən özün eylərəm.